olan birçok şeyler var. Lakin ebedi məhşərlər, şübhəsiz ki, səyyahların nəzərlərini özünə cəlb edən, özünə məxsus yeganə təzahürdür. Ateşgah indinin özündə də insanları riqqətə gətirir. Gecələr isə o daha füsünkar görünür. Qəribə bir sakitlik çökür bu yerə. Əbədi alovların xəfif hənirtisi altında bu qeyri-adi sakitlik xüsusilə cazibədardır. Gecənin qaranlığını yaran bu məşəllər uzaq keçmişlərə də işıq saçır və elə bil, Azərbaycan torpağında cərəyan etmiş və ilk baxışda qəribə görünən hadisələrin sirrini açmaq istəyir.